Dövlət Dəniz və Liman Agentliyinin gəmilərin hərəkətinin idarə etmə mərkəzinə havanın dəyişməsi ilə bağlı hidrometeoroloji hadisə haqqında xəbərdarlıq daxil olub. Məlumata əsasən sentyabrın 23-ü gecədən başlayaraq 26-sına dək Xəzər dəniz akvatoriyasında şimal-qərb şimal küləyinin saniyədə 18-23 metr, arabir saniyədə 25-28 metr, açıq dənizdə isə arabir 30-33 metrə dək güclənəcəyi gözlənilir. Dalğanın hündürlüyünün 2-4, bəzən isə 5-7 metrə çatacağı prognozlaşdırılır. Dövlət Dəniz və Liman Agentliyinin gəmilərin hərəkət idarə etmə mərkəzinə havanın dəyişməsi ilə bağlı hidrometeoroloji hadisə haqqında məlumat daxil olduğu andan mərkəz gəmi sahiblərini, liman kapitanlarını, liman nəzarət mərkəzlərini təlimatlandırıb və təhlükəsizlik tədbirlərinin görülməsi istiqamətində tapşırıqlar veriblər. Bununla yanaşı lövbərdə dayanan hərəkətdə olan gəmilərə də Naftex və digər rabitə əlaqələri vasitəsilə məlumatlar ötürülüb və gəmilərin lövbər sığınacağının dayanması təmin olunub. Hər zaman olduğu kimi bu günlərdə də mərkəzin əməkdaşları Respublikamızın ərazilərində hərəkətin bölünmə sistemində gəmilərin idarə olunmasını və hərəkətin nizamlanmasını təmin edəcəklər və bununla yanaşı küləyin artma və azalma anına qədər onlarla məlumat mübadiləsi aparacaqlar.